aslında. Azərbaycanın Milli Azadlıq Hərəkatının liderlərindən biri keçmiş prezident Əbülfəz Elçibəyin bugün ad günüdür. Elçibəyə sevərlər və ailə üzvləri ənənəvi olaraq onun xatirəsini yad etmək üçün bugün Fəxri Xiyabanda məzarı başına toplaşıb. Əməkdaşımız Ləman Ələşrəf qızı Azərbaycan tarixində müstəqilliyimizin qazanılmasında xüsusi rolu olan Elçibəyi yad etmək üçün onun sağlığında sonuncu ad günündəki təəssüratlarından başlayıb yad edib. Fəxr bir prezident tapmışdınız. Fağır bir aparat tapmışsınız. Sağdan da döşürdü, soldan da döşürdü. Kim eləyirdi zə? Mən elə tanıdım ki, azad bir demokratik cəmiyyət yaranır. 14 il əvvəli iyunun bu gününü çox yaxşı xatırlayıram. İşlədiyim qəzet üçün Əbülfəz Elçibəydən müsahibə götürməliydim. Bir buket güllə deyilən ünvana Bilcəkdəki 777 saylı bağ evinə getdim. İndi Haqqın dərgahında olan məşhur fotoqraf İlxan müəllimlə birlikdə. Yolu çətin tapdığımız kimi müsahibə də asan başa gəlmədi. Yalan olmasın, bəlkə də saat yarım qapı arxasında qaldıq. Sonra Əbülfəz bəy qapıda göründü. Əlində həyətdən yığılan qızıl güllər. Tikanları əlmə batmasın deyə kağıza bərk-bərk sarılmışdı. Məni qapıda gözlətdiyi üçün könlümü almaq istəmişdi. Cəmi 2 ay sonra mən qızıl gülətirli xatirə başlığı ilə bir yazı yazacaqdım. Amma o vaxtda hələ 2 ay qalırdı və Əbülfəz bəy həmişəki şux qaməti ilə qarşımızda idi. Üz gözünün şiş olduğunu da biz o vaxt xəstəliyə yozmadıq. Zarafatlaşdıq ki, bəy özünə yaxşı baxır, xeyli kökəlib. Amma Aynes onun xəstəliyindən xəbər tutmuşdu. Həmin günlərdə, həmin bağ evində o Aynesə çox da ciddi xəstəliyinin olmadığını bildirmişdi. Elə belə görsən ki, məsələn, ağzın azıdır. Ya da belə görsən, deyək ki, tərrəməkdən boynların buralar ağrıyır. Bütün hamı elədir. Bu, Əbülfəz Elçibəyin mətbuata sonuncu müsahibəsi idi. Bir də jurnalistlərin çevrəsində o müalicə üçün Türkiyəyə gedərkən göründü. Onun ciddi xəstəlikdən əziyyət çəkdiyi xəbəri gündəmə bomba kimi düşmüşdü. Əldən düşdüyü isə göz qabağındaydı. Hər şeyin bir mütəxəssisi vardı. Elə mütəxəssisi var ki, o daha yaxşı bilir, sən də ona müraciət edəcəksin. İnşallah, təşəkkürlərə etibar edirik, dünyamızı yaxşı olur. Öz də bilirdi ki, yaxşı olmayacaq. Ona görə də səsi titriyirdi. İnanmıram ki, bunu ölümdən qorxduğu üçün edirdi. Bu qorxu, görməli olduğu işlərin yarımçıq qalmasından idi. Baxmayaraq ki, hakimiyyətdə olduğu bir lərzində o bir neçə nailiyyətə imza atmışdı. Rus qoşunlarının Azərbaycandan çıxarılmasına müvəffəq olmuş, ali məktəblərə qəbulda ilk dəfə test üslu tətbiq edilmiş, milli valyutamız dövriyyəyə buraxılmış, latın qrafikasına keçilmişdi. Amma buna rəğmən Elçibəyi uğursuz prezident kimi qiymətləndirirdilər. O, bu adı nə olursa olsun üstündən atmaq istəyirdi. Mən prezident olacaq, mən prezident ola bilmədim. Mən prezident olacaq. Prezident olacaq, siz görəcəksiniz ki, Azərbaycanın nə cür idarə olunur. O arzularına qovuşmadı, haqq dünyasına qovuşdu. Tarixə qovuşmaq üçün isə məncə bu xidmətlər də yetər.